İlkin məlumatlara əsasən payız sessiyası daha zəngin və gərgin keçəcək. Daha çox hansı mövzularda müzakirələrin aparılması nəzərdə tutulub? Çox təşəkkür edirəm Rasim müəllim. Qeyd etdiyiniz kimi 2022-ci ilin payız sessiyası təbii ki məhsullar olacaq və məhsullar və eyni zamanda zəngin müzakirələrin və kifayət qədər vacib qanun layihələrini müzakirə ediləcəyi gözlənir. Nəzərə alsaq ki payız sessiyasında ənənəvi olaraq növbəti fiskal ilin dövlət büdcəsi, o cümlədən təbii ki, büdcədən kənar fondların büdcələri müzakirə olunur. 2023-cü il təbii ki, vacib ildir və xüsusən nəzərə alsaq ki, 2022-ci ildə Rusiya-Ukrayna müharibəsi fonunda regionda kifayət qədər ciddi, xüsusən düzəndə, region düzəndə ciddi dəyişiklər oldu. Eyni zamanda bu yalnız özünü strateji məhsullar bazarına deyil, eyni zamanda eləcə təbii ki, Azərbaycanda fiskal gəlirləri, o cümlədən təbii ki, dövlət büdcəsinin gəlir və xərclərinə də təsir göstərdi. Mən əsas itibarən xüsusən də 2022-ci ildə qeyri-neft sektorundakı artımlar 2023-cü il üçün daha nikbin fiskal proqnozlar həyata keçirmək imkan verir. Amma eyni zamanda yalnız dövlət büdcəsi və fiskal layihələr deyil, eləcə də 2022-ci ilin payız sessiyası üçün bir sıra vacib qanun layihələrinin müzakirə ediləcəyi gözlənir və gözlənir ki, vergi məcəlləsinə də 2022-ci ilin payız sessiyasında dəyişikliklər olacaq. Buna bağlı artıq rəsmi açıqlamalar verilib və məhz vergi məcəlləsində edilən dəyişikliklərin də mahiyyəti həm işğaldan az olmuş ərazilərimizə daha çox investisiyanın cəlb edilməsi, eyni zamanda sahibkarlar üçün yeni imkanların yaradılmasından ibarətdir və xüsusən nəzərə alsaq ki, mütəmadi olaraq biz vergi məcəlləsinə əlavə dəyişikliklərin edilməsini müşahidə edirik. Bu da nəticə itibarilə biznes mühitinin daha da yaxşılaşdırılması məqsədi daşıyır. Dövlət qurumları tərəfindən, eləcə də İqtisadiyyat Nazirliyi tərəfindən verilən açıqlamalara əsasən bir sıra vacib və uzun müddət müzakirə edilən qanun layihələri artıq müzakirədədir. Yəni Nazirlər Kabinetində bir müddət öncə Rəqabət Məcəlləsinin Nazirlər Kabinetində müzakirə olunduğu bildirildi. Artıq xüsusən aparıcı dövlət qurumu tərəfindən Rəqabət Məcəlləsinin hazırlanmasının başa çatması və artıq Nazirlər Kabinetinə təqdim edilməsi həyata keçirilmiş. Baxın, əgər prosedurlara imkan verərsə, o halda söz gedən məcəllənin də payız sessiyasında müzakirəsi mümkündür. Təbii ki, bu birbaşa asılı olacaq ki, hökumətdəki müzakirələr hansı müddətə əhatə edəcək, amma əsas vacib məqamlardan biri ondan ibarətdir ki, artıq bu istiqamətdə addımlar atılıb, artıq ilkin layihə hazırdır, rəqabət məcəlləsi layihəsi hazırdır və təbii ki, o da tam hazır, tam razılaşdırıldıqdan sonra parlament müzakirəsindən çıxarılacaq və uzun müddət müzakirə edilən və gündəm olan bir məsələnin məcəllə halına salınması və təsdiq edilməsi gözlənilməlidir. Bütövlükdə 2022-ci ilin payız sessiyasında xüsusən iqtisadiyyat və digər sektor, o cümlədən təbii ki, sosial təminatın gücləndirilməsi ilə bağlı vacib layihələrin müzakirə edilməsi və qəbul edilməsi gözlənilir. Təbii ki, əsas məqsəd qanunvericilik bazasını daha da möhkəmləndirilməsi. Eyni zamanda 2022 və 2026-cı illər iqtisadi inkişafla bağlı strategiya uyğun olaraq artıq yeni layihələrin müzakirəsi və təsdiqidir. Çünki strategiyada bir mənalı şəkildə xüsusən investisiya mühitinin daha da yaxşılaşdırılması və iqtisadiyyatdakı artım tempinin dayanıqlığının dəstəklənməsi nəzərdə tutulur.